Bildiyimiz kimi Prezident İlham Əliyev Azərbaycan dilinin qorunması, inkişafı və saflığının təmin edilməsi istiqamətində ardıcıl addımlar atır və müxtəlif tədbirlər həyata keçirir. Bu fonda ayların adlarının dəyişdirilməsi yenidən müzakirə obyekti olub. Belə ki, tarixi məlumatlara görə Azərbaycanda ayların adları əvvəllər fərqli olub. Məsələn, yanvar ocaq, fevral çillə, mart bozay, aprel çiçək, may elat, iyun qızmar, iyul bürkü, avqust qora bişirən, sentyabr yığım, oktyabr əkin, noyabr güzdək, dekabr isə aralıq adlandırılıb. Ay adlarını yenidən dilimizə uyğunlaşdırmaq mümkündürmü? Global Info.az-a danışan tarixçi alim Zaur Əliyev bildirib ki, uzun illər əvvəl ayların adı iqlimlə əlaqələndirilib. Məsələn, fevral bozay, mart çıx-çömbəl, oğlaq qıran ayı, aprel leysan, may ağlar gülər, iyun vay nənə, iyul qora bişirən, avqust quyruq donan, bəzi yerlərdə quyruq doğan, el qovan, sentyabr solyan, oktyabr el köçdü, noyabr qırov düşən və s. adlandırılıb. Qədim dövrlərdə Azərbaycan türkləri ayları təbiətdə baş verən bioloji və iqlim dəyişikliklərinə, fenologiyaya uyğun adlandırırdılar. İslamdan əvvəlki və erkən orta əsrlərdə Azərbaycanın yerli türk tayfaları təbiət hadisələrinə və təsərrüfat dövrlərinə əsaslanan adlardan istifadə edirdilər. Tarixçi qeyd edib ki, təqvimdəki ayrı-ayrı kəsim adları həmin dövrlərin ən xarakterik xüsusiyyətini poetik şəkildə əks etdirir. Məsələn, xalq təqvimində yayın ən isti ayı hesab olunan avqust qora bişirən adlandırılıb. Çünki bu zaman üzüm gilələrindəki qoralar, yəni kal üzüm, yetişməyə başlayır və bu həmin dövrün əsas fərqləndirici əlamətidir. Göründüyü kimi, oğlaq qıran, leysan, ağlar gülər, vay nənə, qora bişirən və s. adlar xalq təqvimində ilin müxtəlif dövrlərinin ən əlamətdar xüsusiyyətlərini birbaşa göstərən poetik metaforlar kimi təqdim olunur. Ancaq unutmayaq ki, hər bir türk tayfasının özünə məxsus təqvim sıralaması olub. Bundan başqa, İslam dininin qəbulu da sıralamaya təsir edib.